İlk olaraq Allah təbaraka və təalaya həmd edirəm ki, Allah subhanahu və təala bizə bu cür əmin, amanlıq nemətini verib. Rahat Allahın dinini təbliğ etmək olur. Allah həqiqətən böyük nemətdir. Bu nemətə şükür etmək lazımdır ki, Allah təbaraka və təala bu neməti artırsın, azaltmasın. Çünki buyurur Allah təbaraka və təala və iz تَأَذَّنَا رَبُّكُمْ لَاِنْ شَكَرْتُمْ لَزِيدَنَّكُمْ O vaxt Rəbbiniz buyurdu ki, əgər şükür etsəniz, sizə olan neymətimi artıracam. Yəni, əksi, əgər şükür etməsəniz, neymət gedəcək. Və bu əmin amanlıq ən böyük neymətlərdən sayılır, qardaşlar. Yığılışıb, Allahın dinini öyrənib, təbliğ etmək. Vallahi kim başqa ölkələrdə olub, özü müşahidə olub, özü müşahidə edib ki, nə qədər ölkələr var, müsəlman ölkələri Allahın dinini təbliğ etməyə imkanları yoxdur. Qorxu içindədirlər, əmin deyillər ölkədə. Ölkədə əminamanlığı yoxdur. Bizdə, əlhamdülillah, lakin çox təəssüflər olsun, bəzi səfeh insanlar hələ də bunu başa düşə bilmirlər ki, bu böyük nemətdir. Hələ də başa düşə bilmirlər. Və sonra bir məsələni qeyd edeyim. Bu dərslər ki, olur qardaşlar, qardaşlar verirlər. Bunlar, yəni burada eşidilən şeyləri əməl etmək lazım qardaşlar. Elə belə gəlib dərsə qulaq asıb getmək lazım deyil. Bizim dinimiz əməl dinidir. Əməl etməyəcəksənsə, nəyə gəlirsən bura? Dərslərdə iştirak edirsən, qulaq asırsan, qardaşlar gəlir, dərslər verir. Vallahi bizim dinimizin, İslam dininin başqa dinlərdən fərqi nədir? Bizim din əməl dinidir. Nə eşidirik, əməl edirik. Sən də əməl etməsən, əməl etmirsənsə, nə oldu? Heç nə, yüklənirsən. Qiyamət günü yüklə gedəcəksən Allahın üzruna, bilib əməl etmədin. Ona görə sahabələr narahat olurdular bununla. Çox qorxulu bir şeydir, qardaşlar. Ona görə də qeyd edirəm. Hətta Əbu Darda radiyallahu böyük və əzəmətli sahabələrdən idi. Deyir ki, qorxuram qiyamət günü Allah təbaraka və tealə mənə desin ki, ya Əbu Darda, ey Əbu Darda, niyə bildikləri və əməl etmədin? Təhlükədir. Ona görə diqqət etmək lazımdır. Əməl etmək lazımdır, qardaşlar. Nə eşidirsiniz, əməl etmək lazımdır. Allah Teala neçə ayələrdə deyir, Quranda, İnnəl-ləzina əmənu və əmilu-s-salihəti innə lənudi əcra mən əhsənə əmələ. O kəslər ki, iman gətirib və sonra nə deyir? Və əmilu-s-salihət, salih əməllər edir. Belə ayə nə qədərdir Quran-ı Kərimdə? İman gətirib, əməl edib. Əməl qeyd olunur. Yəni, lazım olmasaydı, qeyd olmazdı. Allah da Allah deməzdi ki, əməl edin. Gəlin, dərslərdir, eşidin, qulaq asın, gedin. İman gətirin, bəsdir. Əməl mühümdür. Başqa ayda buyurur, Mən əmilə salihən min zəkərin əv unsə və huvə mu'min. Fikir verir, mən əmilə salihən, salih əməl etsə, kişi və ya qadın mümin olduğu halda. Salih əməl. Mühümdür. Elə belə deyil. Yəni, dinimiz Əməl dinidir, qardaşlar. Əməl etmək, yaddan çıxartmayın. İlk növbədə özümə və sonra hər birinizə nəsihət edirəm ki, əməl etmək yaddan çıxartmayaq. Nə qədər möizələr, dərslər, hər cür mövzuda var, əməl yoxdur. Hətta vallahi, bəzən özüm müşahidə etmişəm, dərs vermişəm, dərsdə qeyd olunub ki, filan əməli etmə nəhy olunub. Filan əməli etmə nəhy edib. Peyğəmbər sallallahu aleyhi və alə əlihi və səlləm dərs qurtaran kimi həmin əməl edilir qardaşlarda. Həmin əməl. Üstündən 5 dəqiqə keçməyib. Ona görə təhlükədir. Mən yəni, bunun qorxusundan xatırladıram ilk növbədə özümə ki, nə eşidirsən əməl elə qardaş. Əgər əməl edə bilməyəcəksənsə, gücün çatmırsa, gəlmə. Nəyə görə gəlmə? Yüklənəcəksən qiyamət günü. Təhlükədir. Yəni, bir növ gəlmə, yəni özünü tərbiyələndir.
qorxu dözüvü. Demirəm dərslərə gəlmə. Yəni o mənada ki, qorxu dözüvü ki, nəfsini tərbiyələndir, eşidib əməl etməyəcəksən. Dərslərdə qeyd edirsən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən kənə yu'minu billahi vəl-yəvmil əxir fəl-yəqul xeyran əv liyasmud." Sizdən kim Allaha və axirətə inanırsa, xeyir danışsın ya susun. Dərsdən sonra lağlağa. Hədisə əməl yoxdur. Demirəm, hansısa alimin nəsihətini, vəsiyyətini əməl elə. Peyğəmbər sallallahu əleyhi və səlləmin sözüdür hədis. Bunu əməl elə heç olmasa. Demirəm, hansısa get, hansısa yəni müştəhidin, hansısa Şeyxülislamın, böyük alimlərin, tabinlərin, hələn bunlardan danışmıram. Peyğəmbər sallallahu əleyhi və səlləmin sözü əməl elmək lazım, qardaşlar. Nəyi nəhy edib eləmək olmaz. Nə ki, haram edib eləmək olmaz. Qulaq ardına vermək lazım deyil. Yəni, eşitdin, getdi, yox. Mühümdür və ona görə ilk növbədə özümə nəsihət edirəm və sonra hər birinizə ki, dərslərdə nə eşitdiniz, əməl edin. Mütləq, qardaşlar. Sonra peşman olacaqsınız. İxlasla.com saytı tərəfindən təqdim olundu.